Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban Əliyeva prezident İlham Əliyevin doğum günü münasibətilə rəsmi Instagram səhifəsində paylaşım eləyib. Paylaşımda deyilir: 24/12/2023. Doğum gününüz mübarək cənab prezident. Sizə möhkəm can sağlığı, sevinç və nur, uğur və qələbələrlə dolu uzun ömür arzulayıram. Tanrı sizə güc və səbir versin. Biz sizlə fəxr edir və sizi çox sevirik. Uca Allah sizi və Azərbaycan xalqını qorusun.